pasientimizin 22 yaşı var. Təxminən 21 il bundan qabaq bizə müraciət edib, o vaxtı dodaq və damaq yarığına görə əməliyyat aparılıb. Onda iki tərəfli dodaq və iki tərəfli damaq yarığı var idi. Əməliyyat uğurlu olmasına baxmayaraq, ondan sonra ortodontik müalicəyə gəlmədiyi üçün, çünki belə uşaqlar mütləq ortodontik müalicə keçməlidir. Ortodontik müalicə gəlmədiyinə görə üç çənə inkişafdan qalıb geridə, alt çənə isə önə doğru çıxmışdır. Hal-hazırda bir ildə ortodontik müalicə artıq sona çatıb və biz alt üst çənənin rekonstruksiya əməliyyatına hazırlamışıq. Sefalometrik hesablama göstərir ki, üst çənə 15 mm, 1 santi yarım geridədir, alt çənə isə 4 mm öndədir. Biz indi maksimum çalışacağıq ki, üst çənəni önə verək, santi yarım. Düzdür, burada sinirlərin imkanı biraz çətindir ki, onu bir qədər qabağa vermək və alt çənəni də ona uyğun yaxınlaşdıraq. Açın ağzını göstərək. İlyant keçirək bura, yoxlayaq ki, ağız necə bağlanır. Təsəvvür edin ki, görün, arada məsafə nə qədərdir. Yandan çəksən, daha yaxşı görkür olur. Çənənin nə qədər uzun olmağını göstərək. Orada xət keşimiz də var, onu da gətir. Çamadanın içərisində. Bunları yap. Çamadanın içində dəmir xət keşi var, onu gətir. Ya da pasientimizdə deməli alt üst hər iki çənənin rekonstruksiyası başa çatdı. Üst çənə 14 mm önə, alt çənə isə 4 mm arxaya verildi. Yaxına gətir. Məsafə çox böyükdür. Bu üst çənənin bütün metal lövhələri. Bir də aşağıda da alt çənənin metal lövhələri hər iki tərəfdə. Dişləm ortognatik, yəni normal vəziyyətə gətirildi. İndi hal-hazırda seyli quşaları tikəcəyik. Tak, deməli, bizə verəcəksən. Əməliyyatımız sona çatdı. Artıq alt üst rekonstruksiya olunaraq üst çənədə, alt çənədə və seyli quşaları da tikildi. Sifət üst çənə 15 mm önə gəldiyinə görə sifət artıq öz yerini aldı. Alt çənə isə 4 mm arxaya verildi. Yaxın, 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 yaxın. Yanından da çək. Yanından ki, görsəniz. Əməliyyat briqadasına hamınıza təşəkkür edirəm. Üstəyəndə nə yapacaq?